Azərbaycan həkimin əlin kəssəndə o vətəndaşın nədən zəhərləndiyi barədə heç vaxt kağız vermir. Və yəni məhkəmə iddiaları qaldırmaq üçün bir mal adı olmur. Əksər hallarda olan mallar istehlakçının öz günahının olur, özün hazırladığı şorabalardan və s. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Azad İstehlakçılar Birliyinin sədri Eyüb Hüseynovdur. Eyüb müəllim, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Eyüb müəllim, hazırda ölkə əhalisinin qida təhlükəsizliyi necə qorunur? Bu qanedici səviyyədədir, yoxsa necədir? Qida təhlükəsizliyi məsələsi bütün dünyada bir problem olaraq mövcuddur. Dünyanın hər yerində zəhərlənmələr var və s. Və qida təhlükəsizliyinə dair ölkədə ayrıca proqram var. Həmin proqramın biz ikinci hissəsinin preambulasına baxsaq, orada dünyada qidadan zəhərlənmələrin statistikası göstərilir. Mən həmin statistika ilə, yəni dünyadakı zəhərlənmələr, ölüm sayılarının statistikasını əsas götürərək Azərbaycan əhalisinə uyğun bir tənasüb qurdum və bu tənasübdən göründü ki, Azərbaycanda, əlbəttə mən arzu etmirəm, ildə 490 nəfər orta hesabla dünya statistikanı müqayisədə 490 nəfər dünyasını dəyişməlidir, zəhərlənməlidir. Necə deyirlər, mən bunu əmr formasını belədir. Sadəcə o statistika belə göstərir. Lakin Azad İstehlakçılar Birliyi 24 ildə fəaliyyət göstərir və biz hələ bir dəfə də olsun qida zəhərlənməsindən dünyasını dəyişən insana hansı ailəsinə, hansısa bir kompensasiya verilməsinə, əlil qalmış insana nəsə verilməsinə nail ola bilməmişik. Və Azərbaycanda qidadan zəhərlənmələrin statistikası 1-2 nəfər, 3 nəfər göstərilib. Bununla ciddi səbəblərindən biri budur ki, illər boyu sertifikat verən orqanla insanların sağlamlıq keşiyində donan orqan bir olubdur, Səhiyyə Nazirliyi. Azərbaycan həkimin əlin kəssəndə o vətəndaşın nədən zəhərləndiyi barədə heç vaxt kağız vermir. Və yəni məhkəmə iddiaları qaldırmaq üçün bir mal adı olmur. Əksər hallarda olan mallar istehlakçının öz günahının olur, özün hazırladığı şorabalardan və s. İndi də bu funksiya, yəni bir əldə birləşmə funksiyası, maraqlar konflikt funksiyası qida təhlükəsi agentliyində cəmləşibdir. Həm sertifikat verir, həm də malların təhlükəsini təmin edir. Bax, bu dediklərim Azərbaycanda qidanın təhlükəsinin necə təmin olmasına dair bir fikirlərdir. Və 2018-ci ildən Qida Təhlükəsi Agentliyi fəaliyyətə başladı. Çox ambisios əsasnaməsi var. Əsasnamədə qidanın təhlükəsinin təmin olunması ilə bərabər, eləcə də Azərbaycan mallarının Avropa bazarına çıxarılması kimi əsas vacib məsələlər qarşıya qoyulur. Lakin biz yenə də görürük ki, maraqlar konflikti var. Qidadan zəhərlənmələr demək olar ki, fiksə olunmur. Və bu barədə heç bir məhkəmə iddiaları yoxdur, heç kəsə bir kompensasiya verilmək məsələləri yoxdur və s. Və bu günləri heç kəs, o cümlədən dövlət orqanları bilmir ki, bir gündə ölkənin əmtəə bazarında neçə ton, neçə 10 ton və ya 100 ton qidanı yararlı vaxt keçir. Bu statistik heç kəs məlum deyil. Çünki qidaların məhv olma alqoritmi tamam başqa cürdür. Eyüb müəllim, mən belə başa düşdüm ki, sizin fikirlərinizdən Qida Təhlükəsizliyi Agentliyinin bu sahədə fəaliyyətini təqdir etmişsiniz. Xeyr, mən təqdir etmirəm, çünki qarşısına çox böyük qlobal bir məsələ qoyubdur. Lakin o məsələyə yaxınlaşma çox zəif gedir. Çox zəif. Məsəl üçün, heyvanların identifikasiyası məsələsi, təhlükəsiz ət və yaxud küçə kəsiminin ləğv olunması heyvanların identifikasiyası məsələsindən keçir. Yəni, heyvan dünyaya gələndə o kompüter bazda yerləşdirilir, bir kavrulur onun qulağına. Heyvan bütün baytarlıq xidməti, temperaturu, xəstəlikləri ta ki kəsilənə qədər izlənilir. Heyvan kəsiləndən sonra da bazadan çıxarılır. Görək, Azərbaycanda heyvanların identifikasiyası neçə faiz həyata keçirilir? Heç 0,5% həyatı keçirilməyibdir. Yəni, sürətdən mən narazıyam. Qida Təhlükəsizliyi Agentliyinin gördüyü işin sürətindən mən çox narazıyam.
Maraqla konfliktindən söz açdınız. Burada Qida Təhlükəsizliyi Agentliyinin marağı nədir ki, bu fəaliyyət istiqamətində sizin fikrinizcə desək, düzgün iş apara bilmir, yaxud aparmır? Bəli, biz Qida Təhlükəsizliyi Agentliyinin əsasnaməsi dərc olunandan bu məsələni daim ictimailəşdiririk. Eyni bir əldə həm qidanın təhlükəsizliyini nəzarət etmək, həm də sertifikat vermək səlahiyyəti olsa, məsəl üçün belə deyək, tutaq ki, bir kütləvi istehsal malı, sənaye üsulunda bir mal istehsal olunur. Oradan bir insan zəhərləndi, lap öldü. Məhkəmə iddiası qaldırıldı. Onu da çıxaracaq, sertifikatı qoyacaq bizim üstəki, bunu sən verimsən dövlət orqanı. Sən yoxlamışsan mənim qidamın keyfiyyətini. Ona görə gizlədilir bu məsələ. Və mən dəfələrlə demişəm, Qida Təhlükəsizliyi Agentliyinə İctimai Şura demişəm ki, rəhbərliyə demişəm, sertifikat verən orqan müstəqil olmalıdır və insanların sağlamına cavabdehliyi daşımalıdır. Zəhərlənmə olanda falan olanda o gərək cavabdehliyi daşlasın. Yəni müstəqil deyillər deyirsiniz. Müstəqil deyil, bir qurumun tərkibində birləşibdir hər ikisi. Hələ mən demirəm ki, ölkədə müstəqil ekspertiza da yoxdur. Yəni istənilən istehlakçı... Niyə yoxdur, baxın, eyib mənim? Çünki ekspertizalar vasitəsilə cinayətlər gizlədilir. Sovet vaxtından qalma bir təcrübədir. O vaxtdan qalma bir təcrübədir. Yəni bizimlə məhkəmə işləri olubdu, antireklam eləmiş malı. Mən xaricdə ekspertiza etdirmişəm, qoymuşam məhkəmənin masasının üstə. Qanunvericiyi çıxardıq, xeyr, bu ekspertiza qəbul olunmur. Yalnız məhkəmə tibbi ekspertizanın üstündədirsə, hökumət ekspertiza monopoliyasını əlində saxlayıb ki, lazım olanda insanlara cinayət iş açılsın, lazım olanda təkzib olunsun. Bir sözlə, azad istehlakçılar bir iş aparır ki, müstəqil ekspertizanın sənədi, hüquqi sənədini tanısın məhkəmələrdə və onda xeyli şəffaflıq baş verər. Dediniz, zəhərlənmələrin təsdiqlənməsinlə bağlı bir nəticəyə nail ola bilməmişik. Xeyli sayda sizin fikrinizcə zəhərlənmə olmalı. Səhv etməmişsə 490 qeyd etdiniz bu həcmdə. Ancaq dediniz, bir iki adamın zəhərlənməsi təsdiqlənir. Niyə nail ola bilmişsiniz? Sizə nə mani olur, kimlər mani olur müsahədə? Çünki zərər çəkmiş insana maddi zərərin ödənilməsi üçün məhkəmə iddiası qaldırılmalıdır. Məhkəmə iddiası qaldırmaq üçün sənədlər olmalıdır. Azərbaycan həkimi zəhərlənmədən ölmüş insan üçün bir diaqnoz yazmalıdır, ölüm diaqnozu yazmalıdır. Və orada da mal adı yazılmalıdır, nədən zəhərlənibdir bu insan. Hələ bir dəfə də Azərbaycan həkimi belə bir iş eləməyibdir. Uzaq baş olsa da belə yazır, özün hazırladığı şorabadan, özü pis saxlayıbdır. Bir sözlə günahkar istehlakçının özüdür. Azad istehlakçına bir iş aparır ki, bu tirisin, bu tor açılsın, bir dəfəlik şəffaflıq olsun. Azərbaycan həkimlər də özlərinə güc tapsınlar, ekspertiz olsun. Normal işlər geçsin ki, insanların qida zəhərlənmələri, necə deyərlər, düzgün araşdırılsın. Və təsadüfi deyir ki, dünyanın az ölkələrindən biridir ki, bu qədər adli şəbəkəsi var ölkəmizdə. Klinikalarda insanlar növbədədir, başdan ayağa. Bu, qidadan qaynaqlanır. Çünki böyük Hipokrat deyir ki, biz nə yeriksə oyuq. Dediniz, həkimlərin adətən bu təsdiqləmirlər bu zəhərlənmə faktlarını. Həkimlərə bu göstərişdir, yoxsa həkimlərin öz düşüncələridir ki, budur ki, elə bu zəhərlənmələri təsdiqləməsinlər nədən olduğunu? Ümumiyyətlə, vəziyyət belədir. Dövlət orqanlarının adamları üç müşkəti orqanının işləyir. Birimiz hamımız üçün, hamımız birimiz üçün. Həkim, əgər, məsəl üçün, xaricdən Azərbaycan daxil olmuş bir mal, hamısını sertifikatlaşdırır, sertifikat verilir. Həkim yazsa ki, filan maldan zəhərlənmə olubdur, bu o demək ki, dövlət orqanının o sertifikatlaşdırma qurumun əleyinə çıxır. Və yaxud ümumiyyətlə, bütün mallar necə deyərlər, düz, səhv, düz, güya sertifikatlaşdırır, güya yoxlamadan keçirir. Ona görə hamı dövlət orqanlarının monopoliyasında olduğu üçün ekspertiza və sertifikatlaşdırma işi heç kəs bir-birinin maraqlarına toxunmur. Aydındır. Həm də səbəbi məlumdur ki, necə deyirlər, eyni bir qurumun adamları bir-birinin maraqlarına toxunmur. Maraqlar konfliktdə məhsib budur. Eyüb mənim, hazırda ölkəyə idxal olunan məhsulların saxta olması, keyfiyyətsiz olmasıyla bağlı bir məlumatlarınız var. Ümumiyyətlə, bu varsa da burada monopoliyanın rolu varmı?
Şübhəsiz ölkədə insarçılıq var. Ölkə prezidenti ictimai və iqtisadi çıxışlarında daim deyir ki, ölkədə insarçılıq var, ölkədə kartel sözləşmələri var və ona görə də Azərbaycanda Azərbaycan bazarı, dünya bazarına malın qiyməti aşağı düşəndə ona reaksiya vermir. Lakin qalxanda qiymət, ondan hələ bir gün qabaq qiymət qalxır. Yəni biz nəzəri cəhətdən elə bilirik ki, Azərbaycan bazarı dünya bazarına inteqrasiya olmuş bazardır. Əslində belə deyil, necə dediyim fikirlərə görə. Ona görə ölkə prezidenti daim tapşırıqlar verir. Heç 10 ildir antiinsar məcəlləsi də qəbul olunmur və bu işləri nəzarət edən dövlət orqanlarının demək olar ki, fəaliyyəti sıra bərabərdir. Bəli, ölkədəki bu insarçılıq və kartel sövdələşmələri istehlakçıların mücədir həyatında öz mənfi izlərini qoyur. Xüsusən xaricdən gətirilən mallarda ciddi problemlər var. Azad İstehlakçılar Birliyinə gələn istehlakçıların bəziləri, bura çox sayı nümunələr gətirirsiniz, bizim ofisdə onu gördünüz. Bəli. Məsəl üçün, xaricdən gətirilən ət məhsulları, kalbasalar, mən xüsusi diqqət yetirmək istəyirəm. Azad İstehlakçılar Birliyinin dünyanın 123 ölkəsinin əlaqəsi var, o cümlədən Rusiya və digər ölkələrlə. Biz Beynəlxalq İstehlakçı Təşkilatının üzvüyük və tədqiqat göstərir ki, xüsusən xaricdən gətirilən malları və xüsusən ət məhsullarının tərkibində demək olar ki, ətdən əsər-əlamət çox azdır. Əksər hissəsi toyuq dərləri, heyvanların sümükləri, toyuğun sümükləri, heyvanların subproduktu, donuz dərisi, heyvanların başı, nə bilim, digər produktla qarışdırırlar. Lakin ona çox yol dad vericilər vururlar, rəhi vericilər vururlar. Gözəl onu etiketləşdirirlər, Azərbaycan bazarına gətirib onu çıxarırlar. Və təəssüflər olsun ki, yerli istehsalda hətta vicdanla işləyən istehsalçılar var, o cümlədən ət məhsulları istehsalçıları var. Onların malı sanki arxa planda qalır. Bəzi istehlakçılar o görkəmli mallara aldanır və xarici malı altında necə deyərlər, alırlar, elə bilər yaxşı mallar, əksindən isə elə deyil. Yəni, siz düşünürsünüz ki, yerli istehsalçıların ət məhsulları daha keyfiyyətlidir, belə başa düşünürsünüz? Bütün hallarda, burada da yaxşısı var, pisi var, lakin bütün hallarda xarici məhsullarla müqayisədə yerli istehsalçıların məhsulları daha keyfiyyətlidir. Çünki onlar az kimyalaşır, yol getmir, temperatur risklərinə məruz qalmır deyim, onu kimyalaşdırmırlar və yaxud az kimyalaşdırırlar. Lakin burada da ciddi məsələlərdən biri, yəni yerli istehsalçılarda ciddi məsələlərdən biri malların markalanmasında və istehlakçıların aldadılması məsələsi var. Məsəl üçün deyək də bir misal deyirəm. Bəli. Misal bizə gələn şikayət əsasından onu deyirəm. Sevimli dad deyilən bir ət məhsul istehsalçısı var. Deyilənə görə istehsalçılar ona üstünlük verirlər. Lakin başqa bir istehsalçı ondan xeyli 10 il sonra fəaliyyətə başlayır. Adını xatırlamaq istəyirəm. O da götürür məhsulun üstünə yazılır, sevimli. İstehlakçılar mənə ərizə ilə müraciət ediblər, ərizələri buradadır. Deyirlər, biz elələri bilir ki, sevimli dadlı, lakin sevimli deyirlər, hansıdır onun firmasıdır, bunundur. Dövlət orqanları arasında məsələ qaldırırıq, hətta müəllif hüquqlar agentliyinə məlumat veririk, iqtisadiyyat nazirinə məlumat veririk. Məlum olur ki, bəli, biri bazarda yer tutsa, onun o ticarət markası olduğu halda o birisi malına ad qoya bilər elə. Yəni, sevimli adı qoya bilər və yaxud biri halal bıraxır, halal məhsul bıraxır, monitoru qaparaq, görür ki, halaldır. O birisi isə yalandan vura bilir, yəni, halal nişan vurur, bu cür aldadır. Retro MMC idi, öncə dediyim, həmin o ikinci sevimli kalbasa bıraxanlar. Dövlət orqanları müraciət elədi ki, dəyişsin o malına adın, etmədi. Dövlət orqanları haqq qazandılar ki, ola bilər. Yəni, buna bənzər, yəni malların imitasiya olunması, bir-birinin oxşalılmasında çox böyük problemlər. Məsəl üçün, ölkədə Lukoil şirkəti, Luxoil, Linkoil, Lusoil, ən dənə bu şirkət var. Mən Lukoil'a dəfələrlə rəhbərinə demişəm ki, bunu qayda salın. Vətəndaşın avtomobilinə zərər dəyir, elə bir ki, Lukoil'dandır. Lakin, nə Lukoil bununla maraqlanır, öz bazarını təmizləmək, bəlkə də əlaqəsi var. Mən çox çıxdım temadan, sadəcə misallar deyirəm. Çoxlu sayda belə problemlər var, malların markalanması, malların imitasiya edilməsi və istehlakçı aldadılması. Məsəl üçün, Oreo deyilən bir mal var. Bu, xarici ölkədən gətirilən maldır, Oreo. Dondurmalardır və s. Yerli istehlakçı götürüb adı Oreo, onun nümunəsi də var bizdə göstərərik indi.
Yox, elə istehsa edir. Bu birisinin bazarına müdaxil edir və təəssüflər olsun ki, dövlətin anti-insar qurumu da dinməz, baxır və bütün bunların kökündə o dayanır ki, istehlakçıların hüquqları müdafiəsi haqqında qanun mükəmməl deyil, hökumət bir tərəfli siyasət yeridir, istehlakçı hüquqları qalıb arxa planda, biznesin inkişafı siyasəti güya. Biznes də dövlətin bu yaratdığı bu şəraitdən sui-istifadə edir, istehlakçıları aldadır. Və istehlakçıların hüquqları müdafiəsi haqqında qanunu yerinə yetirən dövlət orqanı demək olar ki, fəaliyyətsiz dayanıbdır və onların karikaturasını çəkib, bax burada asıb bir istehlakçı gətirib. Bəs fəaliyyətsizdirlərsə, bunlara fəaliyyət göstərmək üçün dövlət büdcəsindən kifayət qədər maliyyə vəsait ayrılır ki, bu sahədə fəaliyyət göstərsinlər. O zaman nə işə yararlılar yaxşı? Onların bir çox funksiyaları var, həmin anti-insar qurumunun. Lakin istehlakçıların hüquqları müdafiəsi haqqında qanunun yerinə yetirilməsindəki fəaliyyətin mən yararsız hesab edirəm. Baxmayaraq ki, ora yeni qoyulan rəhbər son dərəcə mükəmməl bir insandır. Lakin komanda işləmir. Bu sahədə işləmir demək olar. Rəhbər mükəmməl insandırsa, komanda necə işləməyə bilər? Hər şey rəhbərdən asılı deyilmi, Eyüb müəllim? Elə ona görə də bir söhbət edirik bu barədə. Çünki bu iş, yəni ciddi məsələlərin biri budur ki, hökumət öncə dediyim gibi səhv siyasət yürüdübdür. Biznes qurumlara toxunulmazlıq bir siyasəti yürüdübdür. Onlar da bir iş görə bilmirlər, yoxlamalar keçirmirlər. Yoxlamaları keçirmək üçün uzun bir alqoritm lazımdır. Biznes qurumda yoxlamalar keçirmək üçün Ədliyyə Nazirliyinə müraciət olunmalıdır. Ədliyyə Nazirliyi yoxlanılan tərəfə məlumat verməlidir. Səni gəlib filan vaxtı filan kəslər yoxlayacaq filan məsələ üzrə. Buna yoxlama demək olar. Oradan da çıxarış alınmalıdır, o icazə alınandan sonra getməlidir, ona kimi də faktlar yox olur və s. Və təsadüfi deyil ki, məsəl üçün, kontaktum ticarət şəbəkəsindən yağış kimi şikayət yağdırır. Sizdən öncə bura gələn xanım var, bəli, kontaktumdan şikayət yağdırır. Yəni, pulunu vermənə itin cəhənnəmə prinsipini işləyirdi. Nə idi xanımın şikayəti? Xanım qulaqçıq alıbdır, özə kreditini alıbdır, tələbə deyəqin, 90 manata. Ona deyiblər ki, qulaqçıq sənənin tələblərinə uyğundur, yəni səsküy olan yerdə də sən kənar səsküyü eşitləyə bilərsən. Bəli. Çıxıb küçüyə görüb ki, onun tələblərinə uyğun deyil. Qaytarıb ki, bunu dəyişin ayrısı ilə. Deyiblər, xeyir, sən onu qulağına taxımsan, onu biz dəyişməliyik, o giyenik şeydir. Xanım qeyd edir ki, deyir, dedim ki, yoxdur, mənim tələbim uyğun deyil. Hansı ki, qulaqçıq dəyişdirilə bilən qaytarılan mallar siyasındadır. Deyir, bundan sonra satıcı götürür, öz qulağına taxdı. Dedi, bax, yaxşıdır. Deyir, mən onda ona dedim ki, bəs sən öz qulağına taxdın, özünə deyirsən, giyenikdir bu. Sən onda bunu neyin edirsən, sən onda bunu niyə mənə verirsən, sən öz qulağına taxdın artıq. Yəni, bu kiçik bir mübahisə çox böyük bir şikayətlərin əsasında dayanır. Qiymətli bir şey alıbdır. Deyirlər, sən onu işlətmirsən. Deyir, bəs mən bunu yoxlamasaydım. Məsələn, 4 minə telefon alıbdır, kontakt ondan. Çıxıb 2 saatdan sonra yoruma funksiyalarına uyğun deyil. Deyirlər, sən bunu işlətmirsən. İstehlakçı dedir, sən bunu işlətməsin. Mən bunun mənə tələbimə uyğun olmadığını haradan bilərdim. Yəni, belə bu xarakterli misal çoxdur. Və burada da alqoritm belə deyil. Satıcı göndərir özünə məxsus servisə. Servis cavab verir ki, bu artıq işlədibdir, sıradan çıxıbdır. Ona görə qaytarmır. Yəni, pulunu verdin ki, cəhənnəmə. Heç kəs ona qəbul edir, heç kəs istehlakçının səsini eşitmir. İstehlakçıların hüquqları müdafiəsi haqqında qanun Milli Məclisə güya verilibdir müzakirəyə. Təəssüflər olsun ki, onun bir ictimai müzakirəsi keçirilməyib, mənə də məlumat verilməyib. Dəfələrlə istəmişəm, verin layihəyə baxaq, onu da vermirlər. Yəni, yorğan altındakı nə qədər qanunlar qəbul olunacaq. Niyə vermirlər, niyə dediyiniz kimi yorğan altında qanunlar qəbul edirlər? Bilmirəm, necə Tarif Şurası yorğan altında qərar qəbul edir, qanunların da bir çoxu yorğan altında qəbul edir. Məsəl üçün, qida təhlükəsi haqqında qanun da mən dəfələrlə istəmişəm ki, verin, baxaq layihəyə. Vermirlər, baxmayaraq mən orada İctimai Şuranın üzvüyəm. Deyirlər, artıq verir Milli Məclisə. Nə olsun verir Milli Məclisə? Verin, bəlkə bir xeyirli bir təhlil verə bilərik. Baxmayaraq ki, bir çox ölkələrdə, o cümlədən Rusiya Federasiyasında bütün qanunlar istehlakçı hüquqları nöqteyi nəzərindən ekspertizdən keçirilir. Və təsadüfi deyir ki, Rusiya Prezidenti Dmitri Putin bizim həmkarımız olan və Azad İstehlakçılar Birliyinin heç də məşhur olmayan bir təşkilatə rəhbərlik edən Dmitri Yanini 2 dəfə qəbul edib şəxsən istehlakçı hüquqların vəziyyəti barədə İctimai Təşkilatın sədrinin söhbətlərə barıb. Təəssüflər olsun ki, mənim pis işləməyimin nəticəsində mən hələ belə nəticələrə nail ola bilməmişəm.
Müəllim, bir məsələ ilə bağlı fikrinizi almaq istərdim. Sosial şəbəkədə bir məsələyə diqqət çəkmişsiniz. COVID-19 test reagentlərinin satın alması ilə bağlı nəticələr hələ elan olunmayan tender ilə bağlı narazılığınızı bölüşmüşsünüz. Sizin bu narazılıqlarınız nədən ibarətdir? Problem nədir bu məsələdə? Məhz bu məsələdə problem budur ki, deməli, tibbi sığorta üzrə dövlət publik hüquqi şəxs, dövlət agentliyi publik hüquqi şəxs 13 sentyabrda COVID reagentlərinin satın alınması üçün bir deməli, xəstəxana üçün satın alınması üçün tender elan edibdir. Və bizim tədqiqat göstərir ki, ora buraxılıbdır 3 şirkət, tenderin 3 şirkətin sənədə qəbul olunub. Həmin 2 şirkətin əlaqəsi var birbaşa, Azərbaycanda fəaliyyət göstərir 2 şirkətin əlaqəsi var birbaşa, həmin o reagentləri istehsa edən şirkətinə və ikisi də eyni bir şirkətin əlaqəsi var. Yəni, başqa sözlə, ikisinin bir-birinə əlaqəsi var. Hansı şirkətdən üzr istəyəm söhbət edir? Onlar mənə məlumdur, bizim tədqiqatımızdadır. Bura qədər bizim tədqiqatımız şey. Həm də ki, tender açılmıyıb deyim, biz bunu hələ açıqlamaq və məqbul dediyindən açıqlamaq. Bir də yerli şirkət iştirak edibdir. Bizim təhlillər göstərib ki, tenderin şərtlərində səhv qoyulub. Tenderin şərtləri məhdud şərtlərlə qoyulubdur. Məsəl üçün, tenderin şərtlərində qeyd edir ki, Roger Kobas, Almanya Roger Kobas deməli, maddələri, reagentləri alına bilər. O reagentlər ki, yalnız həmin şirkətin aparatlarında yoxlanıla bilir. Mən fikrim biraz daha aydın deyim ki, deməli, insanlardan COVID testi götürüldü, orada müəyyən maddələrdən istifadə olunur, biz ona reagentlər deyirik. Həmin onun nəticələri Almaniyanın bir aparatı var, yalnız orada o yoxlaya bilər. Lakin ora Azərbaycanda reagent idxalçıları və istehsalçıları var ki, onların istehsal edildiyi həmin reagent başqa aparatlarda, bir neçə aparatda yoxlanıla bilər. Yəni, daha aydın şəffaflıq təmin oluna bilər. Onları kənarlaşdırmaq üçün bilərəkdən bir şirkətə məxsus aparat və reagent olan bir tender elan olunubdur. Biz hesab edirik ki, bu haqsızdır. Digər şirkətlər uzaqlaşdırılması üçündür və bizim ilkin araşdırmamız göstərir ki, əgər haqlı, daha şəffaf bir tender elan olunsaydı, orada yerli şirkətlərdə iştirak edərdi. Aşağısı 2-3 milyon fərqlə Azərbaycanın pulu Azərbaycanda qalardı və ümumiyyətlə xaricə getməzdi. Lakin bilərəkdən belə bir haqsız tender elan olunubdur. Azad istehlakçı edir artıq tibbi sığorta agentliyinə, prezident administrasiyasına və iqtisadiyyat nazirinə rəsmi məktublar göndərib. Bu tenderi icbari tibbi sığorta agentliyi elan edib yoxsa? Bunu İcbari tibbi sığorta dövlət agentliyi publik hüquqi şəxs tərəfindən elan olunub 13 sentyabrda. Yəni, onların burada nədir marağı o zaman burada sual doğur ki, ancaq bir şirkətə burada həvalə olunur işlər? Mən indi məktublar göndərmişəm. Məktubların cavabından biz biləcəyik nə üçün belirliyiblər. Yəni, heç bir məntiq görünmür. Maraq ehtimaldır, korrupsiya marağı ola bilər. Hansısa şirkətlər üstünlük verməyə maraq ola bilər, hansısa səbəblərdənsə. Görək, cavab necə olacaq, ondan sonra biz biləcəyik ki, necə əslandıracaqlar. Yəni, məntiqə zidd olan bir tender elan olunubdur. Eyvəm, bir sualım da var sizə. Hazırda istehlakçıların keyfiyyətli qida məhsulları almaq imkanlarını nə dərəcədə dəyərləndirirsiniz? İnsanların bu imkanlar var mı sizcə bu yaşadığımız ölkəmizdə? Təəssüflər olsun ki, malların qiyməti durmadan artır, o cümlədən qida mallarının. Burada təbii səbəblər də var, yəni dünyada kənd sıratı məhsulları, istehsalı resursları məhduddur, insan artır və s. dünya bazarında qiymətlər qalxır. Lakin digər öncə dediyimiz kartel sözləşmələri, monopoliya amilləri də yox deyil və təəssüflər olsun ki, insanların gəliri ilə qiymətlərin artım sürəti bir-birinə adekvat deyil
ve insanlar bundan narahatlığını ifade edirlər. Qiymətlər sürətlə qalxır və təəssüflər olsun ki, Azərbaycanda bir dəfə qalxan qiymət bir daha enmir və yalnız qalxan xətt üzrə inkişaf edir. Və düşünürəm ki, insanların ürəkləri istədikləri daha keyfiyyətli qidaya əl çatarlığı lazım səviyyədə deyil. Lakin bunu da itiraf etməliyik ki, Azərbaycanda yetişdirilən məhsullar, Azərbaycanda xüsusən yerli istehsallar demək olar ki, dünyanın bütün ölkələrində, digər ölkələrində olan, bir çox ölkələrdə olan, xüsusən Avropada, Amerikadan fərqli üstün cəhətlərə malikdir. Və Azərbaycan istehsalçıları, istehlakçıları hətta fərq edə bilərlər ki, Amerika istehlakçıları, yəni alıcıları, aldıqları malların üzərində bir tarix olur, sən yararlıq müddəti. Azərbaycanda isə istənilən ərzaq malı üzərində iki tarix olur, buraxılma tarixi, son yararlıq müddəti. Başqa sözlə, Amerika istehlakçıları, alıcıları təzə məl almaq şansından məhrumdurlar. Ancaq Azərbaycan istehlakçıları buna malikdir. Lakin bütün bununla bərabər əl çatmazlıq var. Məsəl üçün, paradoksal qiyməti olan mallar da var. Azad bazar iqtisadiyyatıdır. Bundan su istifadə olunur. Məsəl üçün, kilogramı 11 manat olan duz var. Kilogramı 40 qəpiyədə olan duz var. Natrium klor. Hələ 11 manat olan duz qanunvericidə zidd olaraq hiç yodlaşdırılmayıb. Heç açıq o qiymətə duz müşahidə etməmişdir. Bəli, yaxşı, o bağlı marketlərə girsən, diqqətlə baxsanız, duza çox baxmırlar, görünəcək. Və yaxud litri 40 qəpiyə olan su var, H2O. Litri 10 manat olan su var, H2O. İstehlakçılar sual verirlər, o suyun bundan fərqi nədir? Mən elə onu soruşacaqdım, fərq nədir o qədər? Mən də Dünya Su Kongresinin iştirakçısı olmuşam. Böyük qiymət fərqi var. Prinsipial fərq yoxdur, sadəcə o istehlakçının aldadılmasıdır, bunu belə başa düşmürlər. Və elm sübut eləmir ki, hansı orqanizmə hansı su lazımdır, bu da bilinmir. Yəni, heç də təmizlənmiş o bahalı su, o demək deyir ki, ailənin üzvlərinin hamısına xeyir deyəcəkdir və s. Yəni, belə paradoksal məsələlər var. Yəni, insanları aldadırlar, belə deyilsin. İnsanları aldadırlar. Xüsusən, mən aldatmadan söz düşmüşkən burada toxunmaya bilmərəm. Ümumiyyətlə, Azərbaycanda satışın avtomatlaşdırılması, dünya standartlarına görə uyğunlaşdırılmasına dair nə qədər texnologiya tətbiq olunursa, paralel istehlakçı aldadılması da o avadanlıq vasitəsində həyata keçirilir. Məsəl üçün, çox sayılı şikayətlər gəlir ki, taxçalarda qiymət aşağı, çıxışda yuxarı, istehlakçı almadığı mallar kassa aparatına vurulur. Mənim özüm elə bir ildə bir-iki dəfə o cür aldadıblar. Məsələn, misalları da deyə bilərəm, harada olubdur, necə. Qaral Marketdə, Nizami küçəsində qoz almışam, qabıqlı qoz, onu vurub qoz ləfəsinin qiymətinə. Və yaxud 6 manat ödəmişəm, 68 manat yazıqlar və s. qayt artırmış əlbəttə. Burada bir digər məsələyə toxunmaq istəyirəm. Öncə biz vaxtı keçmiş malların sonraki taliyi barədə danışdıq. Onların sonraki taliyi naməlumdur. Baxmayaraq ki, Azad İstehlakçılar Birliyi 10 gün ərzində 100 tondan artıq malın ictimai məhv olmasında biz iştirak edəmişik Sumqayıtda. Və çox yaxşı bir haldır ki, bu, bir müəssisə özü qabağa düşüqdür. Özü deyir ki, mən öz mallarımı məhv edirəm poligonda bu. Sumfood şirkəti olubdur. Təəssüflər olsun ki, digər müəssislər bunu etmirlər. Yəni, hər bir istehsalçı yerə malların geri götürsün, məhv etmə yaparsın. Lakin biz görürük ki, alqoritm belədir. Heç nə etmir, heç nə məhv olmur. Bir şəkildən digər şəkildə çevirə aparırlar. Satışdan çıxarılır mal, qaytarılır distribütörə. Distribütör etiketi dəyişir, təzələnən istehlakçına, istehlakçı satır. Təsadüf edir ki, keçən həftə biz sosial şəbəkələrdə bizim ofisimizdə Babayev konfetinin içərisindən qurs çıxmasını biz gördük. Bəli, baxdım o videoya. Bəli, onun nümunəsi də bizdədir. Digər konfetlərin də içindən qurs çıxır. Əgər Azərbaycan hökuməti, Qida Təhlükəsizliyi Agentliyi, biznes qurumlar, insanların sağlamlığı məsələsinə münasibətləri səmimidirsə, onda buyursunlar, Azərbaycanda ayrıca proqram var. O proqram yüklənir marketlərin kompüterinə və həmin proqram inteqrasiya olunur Qida Təhlükəsizliyi Agentliyinin serverinə. Açıq görmək olur ki, hansı marketdə, hansı qidanın vaxtı nə vaxt çıxacaqdır. Və vaxtı keçmiş qida artıq son satışda, son anda skanerdən keçmir. O proqram Azərbaycanda var, lakin təəssüf olsun. Çox əla proqramdır deməli.
Lakin marketler heç kesme olarak göstermiyor. Ben defalarla gıda tehlikesi agentliğinde mesela kaldırmışam ki bu meselenin halledilmiş olması bir yerde bunu deyin. Lakin hele olumlu. Restoranlarda da büyük problemler yaşanır. Yani çok istihlacı kuranın diğer meselelerinde de problemler ters yükü var. Sebebi de odur ki kanun zayıftır. Çünkü cemiyeti insanlar yok, kanunlar idare edilir. İstihlacılar yukularını da hakkında kanun köhnelik ve zayıftır. Çok sağ olun, teşekkür ederim. Sağ olun, teşekkür ederim.